Salam, sizlərlə çox sadə tərkibli və çox ləzzətli peçeni resepti bölüşürəm. Bunun üçün bizə 2 ədəd otaq temperaturunda yumurta lazımdır. Üzərinə 1 xrustal stəkan şəkər tozu əlavə edib, yaxşıca 3-4 dəqiqə durmadan qarışdırırıq. 1 paket vanil və 1 stəkan duru yağ da əlavə edib, 1-2 dəqiqə daha yaxşıca qarışdırırıq. 1 paket qabartma tozu, 3 stəkan un əlavə edib, tək tərkibli xəmir alınana dək bir daha yaxşıca qarışdırırıq. Görürəm ki, xəmirim çox suyuqdur və mən 2 stəkan daha un əlavə edirəm. Bir qədər bu cür qarışdırdıqdan sonra əlimlə yoğurmağa başlayıram. Gördüyünüz kimi çox yumşaq, ələ yapışmayan elastik bir xəmir alınır. Xəmiri çox nazik və çox da qalın olmadan yayırıq. Hardasa 2-3 mm qalınlığında yaymaq lazımdır. İstədiyiniz formada kəsirik. Siz sadə stəkanın ağzı ilə də kəsə bilərsiniz yumru formada. Məndə evdə formalar olduğu üçün bu cür formalarla kəsirəm. Sobanı da əvvəlcədən 160 dərəcədə qızmağa qoymuşam. Soba listini yağlayıram və kəsdiyim formaları soba listinə düzürəm. Bu artıq qalan hissələri atmırıq. Toparlayıb, bir daha yayıb formalı kəsirik və onları da bişiririk. Üzərlərinə də yalnız yumurta sarısı çəkirəm. İstəyən üzərinə küncüt, qara çörək əlavə edə bilər. İstəməsəniz sadə formada da bişirə bilərsiniz. Mən hər iki formada da bişirdim. Üzərləri xəfifcə qızarana qədər bişirmək lazımdır. Hardasa 10-12 dəqiqə ərzində bişir. Hazırlayacaq olan hər bir kəsə nuş olsun. Kanalımı izləməyi, videolarımı bəyənməyi və paylaşmağı unutmayaq.